Göyçayın Ləkçıplaq, Hacıalı kənd, Mırtı, Qaraxıdır, Şəkər, Qarabaqqal kəndlərində istixanalara pomidor və xiyar şitirləri əkilir. Fermerlər ən çox məhsuldar sortlara üstünlük verirlər. Təsərrüfat sahiblərinin sözlərinə görə tərəvəzçilik onlara qazanc gətirdiyindən bu sahəni daha da genişləndirirlər. 2 hektara yaxın ərazini istilixana eləmişik. 40 min ədəd şitil əkmişik. Təxminən 20 mini pomidor, 20 mini xiyar. Hal-hazırda gördüyünüz kimi əkib becəririk. İnşallah yaxın zamanlarda məhsul əldə eləmək fikrimiz var. İldə Allahın köməyi ilə 1000 tonadan məhsul əldə eləmək fikrimiz var. Məhsuldar sortlara üstünlük verən təsərrüfat sahibləri deyir ki, vaxtı-vaxtında aqrotexniki qulluq göstərilsə, istixana şəraitində becərilən bitkilərdən bol məhsul əldə etmək mümkündür. İstixanaları isitmək üçün isə fermerlər alternativ vasitələrdən istifadə edirlər. İstilixana yaratmışıq, kotelni yaratmışıq, qaz və mazutdan istifadə edirik. Hal-hazırda 35-40 nəfər burada çalışır, gələcəkdə daha da çox şəxsin burada çalışmağı gözlənilir. Fermerlər gələcəkdə əldə edəcəkləri məhsulları əsasən Rusiya bazarlarına çıxartmağı planlaşdırırlar. Elmir Həsənov, Samir Cəbiyev, Göyçay.